Salam dostlar, bildiyiniz kimi Instagramda və YouTube kanalımda radiatorların ən effektiv qoşulma üsulları haqqında silsilə videolarım var və şərtlərin birində və bir neçəsində hətta maraqlı bir müqayisə ilə rastlaşmışam. Müqayisədə deyilir ki, radiatorla mütləq altdan qoşulmalıdır ki, istilik daha düzgün bərabər şəkildə radiatorun bütün səthi üzərində paylansın və müqayisəni çaydanla eləyib də ki, çaydan altdan qızdırılır və istilik yuxarı qalxır. Bu, yəni kökündən yanlış, cəfəngiyət bir şeydir. İndi mən sizə onu dəfə üzərində başa salmağa çalışacağam. İlk öncə qeyd etmək istəyirəm ki, bu iki fərqli qurğudur. Yəni radiator və çaydan və onlardan tələb olunan iş prinsipləri fərqlidir. Radiatorda biz mayenin soyudumağa çalışırıq və mayenin istiliyini, yəni suyun istiliyini ətraf mühitə ötürməyi nəzərdə tuturuq. Yəni su yuxarıdan daxil olur soydulur, yəni istiliyini ətraf mühitə verir, bizim otağımıza verir və soyuduqca bildiyiniz kimi isti su daha yüngüldür. İsti su yuxarıda qalmağa çalışır. Soyuq su isə soyulduqda radiatordan xarici olur və bu bizim nasosumuza da kömək etmiş olur. Yəni radiator bu prinsiplə işləyir. Mayə girir isti, soyudulur və xarici olunur. Yəni çarpaz qoşulma ilə və ya yandan çıxmaq şərti ilə çaydanda isə bu belə deyil. Çaydanda isə biz suyu əksinə olaraq qızdırmağa çalışırıq və qızdıranda biz suya nə baş verir? Yəni şüşəli elektrikli çaydanlarda siz suyun hətta hərəkətini də görə bilərsiniz. Altdan bu bizdə qazdır. Məsəl üçün altdan qızdırıldığıca isti su daha yüngül olduğuna görə suyun içində burulğanlar əmələ gəlir və su bizdə üst qata qalxır. O yerəcən, e o vaxta e can qalxır ki, tam bütün laylarımız eyni temperaturda olur və çaydan qaynayır. Yəni bu iki prinsipi bir-birindən qarışdırmaq və bir-birinə bənzətmək, yəni tökündən yanlış məsələdir. Çünki bunların iş prinsipi və bunlardan tələb olunan iş prinsipləri tamamilə fərqlənir. Deməyim dostlar, bu bizdə bu radiatordur, bu üst kolektordur, bu alt kolektordur və seksselar arasında birləşmələr var. Biz alt qoşulma eləyəndə nə olur? Deməli burdan isti su daxil olur. Burdan da soyudulmuş su vəziyatımızdan xaric olunur. İsti suyun verilişi baş verəndə, başlayanda nə baş verir? Bizim isti su burdan daxil olur və o soyuq sudan daha yüngül olduğuna görə yuxarı qalxmağa başlayır və bir neçə seksiyadan yuxarı qalxır. Radiator qısa çəkdim ki, anlata bilim və sonra bütün üst radiator boyu aylanmağa çalışır. Təbii ki, birinci kolektordan, yəni birinci seksiyadan uzaqlaşdıqca su soyuyur. Bu normal haldır. Və su bu hissədən düşməyə başlayır aşağı. Soyuduqca, soyuq su daha ağır olduğuna görə aşağı hərəkət etmək istəyir. Növbəti seksiyalarda indi burada şəkildə qoyacağam, videolarımın birində onu əyani görə bilərsiniz. Buradan isti su daxil olmağa başlayır və isti su yuxarı qalxmağa cəhd eləyir, çünki o soyuq sudan daha yüngüldür. Bu zaman yuxarıdan Artıq su soyudulu, isti su soyulur və aşağı düşməyə çalışır və bu iki su burada qarşılaşır. Yəni onlar axına mane olur. O, yəqin görmüsüzdür, də dənizlər bir-birinə qarışmır suyun fərqli sıxlığına görə və ya duzluluğuna görə. Burada da həmin şeylər baş verir və digər növbəti seksiyalardan ə, belə bir şeylər baş verir ki, soyudulmuş su aşağı qalxır, isti su yuxarı qalxmaq istəyir və radiatorun 1-ci seksiyadan sonra, 3-cü, 4-cü seksiyadan sonra ortası soyuq qalır. Ona görə də bu şeyləri nəzərdə saxlamaq lazımdır və bu cür radiatorlara adətən alt qoşumlu radiatorlar 10 sektərdən çox qoşmurlar ki, proses daha yaxşı getsin. Yəni radiator bizdə 20 sektər olsa, artıq böyük problemlər ola bilər.